Salam, hər vaxtınız xeyir olsun. Dəyərli müştərilərimiz, mən bu gün Xırdalan şəhərində 569 saylı marşrut avtobusunun dayanacağına 100 metr məsafədə yerləşən belə bir geniş 3 otaqlı həyət evini çəkib sizə təqdim edəcəm. Şəxsi tikilidir. Deməli, evimiz 70 kvadrat metrdən ibarət 3 otaqlı həyət evidir. Gördüyünüz bu evimizin fasad görünüşüdür. Deməli, kürsülü evdir. Mən evin fasad görünüşünü bir daha göstərəm sizə. Deməli, bab, bu evin yan tərəfindən və qarşı tərəfindən evin görünüşüdür. Görürsüz. Hündür yerdə yerləşir. Tam qura ərazidə yerləşir. Çətirin həyatlan evinin içini siz tanış edənlər. Burada bu evə qalxan piləkəndir. Evimizin həyatıdır. Trap qoyulub, qoşulub kanalizasiya xəttinə. Gördüyünüz bu hissə evimizin deməli həyatıdır. Belə bir həyatımız var. çəsənənin mənimsinə stol şəramə. Bu evimizin dəhlizidir. Gördüyünüz bu hissə burada yerləşir evimizin yataq otaqlarından biri. Gördüyünüz kimi əlavə təmir var. Bura digər yataq otağıdır. Hə. Evimizin qazı, suyu, işığı daimidir. Burası evimizin qonaq otağıdır. Pəncərələr qarşı tam açıqlıqdır, heç bir maneə kəsmir. Burası evimizin sanitar otağıdır. Burda da yerləşir evimizin mətbəx hissəsi. Normal üzrə mətbəximiz var. Evimiz 70 kvadrat metrdən ibarət 3 otağlı həyət evidir tap təmiridir. Sərət bələdiyyə qiymətləndirməsidir. Qaz, su, işığı daimidir. Yerdən hara səhr. 9-10 daş fürsusu var. Cüt daş tikilibdir. 4 bir tərəfdə cüt daşla tikilibdir. 70 kvadratmetrdən ibarət 3 otaqlı həyətdir. Qiymət 42 min manata satışa çıxarılıb, real alıcı gəldirsə qiymətdə düzüzi endirim olacaq. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyə unutmayın. Bu günlük bu qədər.